Bugün günorta saatlarında Binə qəsəbəsində dəhşətli qəza baş verib. Köroğlu metro stansiyasından Binə Sütülük Safozu istiqamətində hərəkət edən 160 nömrəli avtobus qatara çırpılıb. Hadisə nəticəsində ölən və yaralananlar var. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Hazırda araşdırma aparılır. İzləyicilərə hadisə ilə bağlı ətraflı məlumat növbəti reportajımızda veriləcək. Ümid TV xəbər. Su getir oradan su. Orada su ya. Su getir. Ne oldu? Uşak ne oldu?